Salam əziz izləyicilərimiz, əziz kanalımızın abunəçiləri. Bugün 3 otaqlı təmizsiz bir mənzili sizlərə təqdim edəcəyik. Qanlı 3 otaqlı yeni tikili binada təmizsiz padmaya bir mənzildir. Mənzilimiz 14 mərtəbəli yeni tikili qazlı və yaşayışlı binanın 13-cü mərtəbəsində yerləşir. 14-cü mərtəbədə yaşayışdır. Artıq 15-ci mərtəbə mansardır, yəni üzərimizə bir mərtəbə və bir mansar yerləşməkdədir. Qanuni çotaq 118 kvadrat ümumi sahəyə malik bir mənzildir. Gözəl və ideal proyekti var. İşıqlı bir mənzildir. Alan şəxs öz zövqünə və cibinə uyğun təmir edə bilər. Mənzili sizlərə təqdim edəcəm. Xahiş olunur, təqdimatdan öncə kanalımıza abunə olub, videomuzu bəyənməyi də unutmayın. Burada mənzilimizin qonaq otağı yerləşir əziz izləyicilərimiz. Mən proyektlə sizi yaxından tanış edəcəm. Çox gözəl və ideal bir proyekt var həqiqətən də. Gün düşən bir mənzildir. Qarşısında heç bir maniyyə kəsmir. Yani, aydın şəkildə görür ki, mənzilə necə gün düşür. Bura qonaq otağımızdır. Geniş ölçüyə malik kvadrat şəklində bir qonaq otağımız var. Yəni nazik, uzun bir qonaq otağı deyil. Suvaqdan da çıxmış, hazır suvaqdan çıxmış bir mənzildir. Təmsiz olduğu üçün kiçik görünə bilər, amma çox geniş ölçüyə malik proyekti var. Koridor hissəmizdir, otaqlarımızın hamısının girişi koridor hissədəndir. Belə bir giriş dəhliz hissəmiz var. Belə bir sağda dəhliz mebeli yığmaq üçün ideal yerdə mövcuddur. Otaqlarımızı parket, giriş, koridor və sanitar qovşağını, mətbəxi granit mərmərlə, ağ granit mərmərlə, ağ qapılardan istifadə edərək dizaynlə yaxşı təmir edə bilərsiniz. Qonaq otağımızı təqdim elədik. Burada mənzilin sanitar qovşağı yerləşir. Hamam tualet burada yerləşir. İki hamam tualet var. Biri buradadır, biri də böyük yataq otağındadır. Onu da sizlərə təqdim edəcəm. Burada mənzilin mətbəxi yerləşir. Şaxtamız buradadır. İki şaxta, üç şaxta var mənzildə. Yataq otağında, koridorda ümumi sanitar qovşağının, bir də mətbəxdə. Çox ideal proyekti var mənzilin. Postkvazno yarım yer çəkər bir mənzildir. Mətbəximiz də kifayət qədər genişdir. Ekonom proyektdir. Heç bir itki yoxdur proyektdə. Burada isə eyvanımız yerləşir. Həm yataq otağından, həm də mətbəxdən eyvana çıxış var. Proyektdə heç bir itki yoxdur. Bunu mənzilə siz əyni şəkildə gəlib baxdıqda aydın şəkildə görəcəksiniz. Otaqlarımız dar uzun deyil. Kvadrat şəklində otaqlar var. Burada isə birinci yataq otağıdır əziz izləyicilərimiz. Baxın, belə bir geniş yataq otağımız yerləşir. Oradan da həmçinin eyvanımıza çıxışımız var. Divarlarımız da gördüyümüz kimi suvaqdan çıxmışdır. Yalnız riger, pərdələr suvaqdan çıxmayıb. Onu da alan şəxs öz edəcək. Burada isə böyük yataq otağı yerləşir. Yəni, valideyn yataq otağı yerləşir. Belə bir bu şəkildə göstərim. Bu tərəfdən də gördüyümüz kimi gün düşür. Cənub-qərb istiqamətinə baxır mənzilimiz, yəni şimal-şərq tərəf deyil, cənub-qərb isti tərəfdir. Qarşısı da açıqdır mənzilimizin. Burada da bir sanitar qovşaq var, əzizləyicilərimiz. İstəyən şəxs olarsa, buranı qardrob otağı deyə bilər, çox genişdir. İstəyən şəxs olarsa, mənzilin yataq otağına qataraq genişləndirə bilər. İndi bu artıq alan şəxsin öz zövqündən asılı olan bir şeydir. Ümumi sahə 118 kvadratdır əzizləyicilərimiz. Qiymət aşağıda əlavə məlumat bölməsində qeyd olunacaq. Buyurun, sağ olun. Allah alana və satana xeyir versin. Çox gözəl bir mənzildir. Artıq seçim sizinizdir, sizindir. Əlaqə saxlayıb mənzilə əyani şəkildə baxa bilərsiniz. Açar bizdədir. Gün ərzində mənzilə əyani şəkildə baxmaq mümkündür. Buyurun, sağ olun. Növbəti çəkilişdə görüşənədək.